Müdafiə Nazirliyi məlumat yaydı. Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişlər butonunu basın ki, anında gələn xəbərlərdən xəbərdar olun. Avqustun 16-sı saat 09:30-dan etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Federayonun Araziyan yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydarabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini avtomat və pulemyotlardan istifadə edərək atəşə tutmağa başlayıb. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Qeyd olunub ki, Azərbaycan ordusunun şəxsi heyət arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan əskəri hər zamanki kimi cəsurca sərhəddə dayanıb və dayanmaqdadılar. Onlar oradaykən biz də onlara qarşı dualarımızı əsirgəməyək, Allah Azərbaycan əskərini qorusun. Diqqətiniz üçün təşəkkürlər.